bir nəfər deyir, cənnət əhlinin əməlini edər sizin gördüyünüz qədərilə. Fikir ver. Yəni siz elə görmüsünüz ki, o adam cənnət əhlinin əməlini edən bir insandır. Və huve min əhlin nar. Lakin o da əhlindəndir. Və innər racule la ya'malu amala əhlin nar fima yabdu lin-nas və huve min əhlil cənnə. Və deyir ki, bunun müqabili olaraq sizin gözünüzdə görünən cəhənnəm əhlinin, od əhlinin əməli ilə insan isə o sizə göründüyü qədəri ilə elədir. Lakin və huve min əhlil cənnə, lakin o cənnət əhlindəndir. Yəni insanların göründüyü qədəri ilə deyil. Həqiqətən insan ola bilsin ki, insanlara gözəl, salih əməl üzərinə görünsün. Yəni bizdən kim insanların yanına çıxanda, məscidə gələndə, qardaşlarla görüşəndə və yaxud da qadınlar bir-biri ilə görüşəndə kim özündə olan o günahları izhar edir ki? Hamımız bir-birimizi necə tanıyırıq? Salih əməl üzərinə. Lakin bu bizim göründüyümüz tərəfdir. Görünmədiyimiz tərəf hansıdır? Allahla tək qaldıqda. Və əsl təqva burada üzə çıxır. Hafiz ibn Həcər rahimehullah buyurur ki, niyə görə bu belədir? İşin batini zahirinə xilaf olmuşdur. Yəni pis sonluq insanların bilmədiyi gizli bir səbəbə görə baş verir. Və ya bunun əksi. Yaxşı bir sonluq da insanların bilmədiyi gizli bir səbəbə görə baş verir. Hafiz ibn Rəcəb rahimehullah bunu Cəmi'ül Ulum vəl Hikəm əsərində nəql edir. Və həmçinin İbn Qayyim rahimehullah El-Cevabul Kafidə buyurur ki, bil ki, pis sonluq zahiri düzgün olan, lakin batini islah edilmiş kəs üçün heç vaxt bu baş verə bilən şeydir. Yəni zahirin düzgündür və batini də islah etmişsənsə, Allah Rasulunun zikr etdiyi bu pis sonluq baş verə bilməz. Bu mümkün deyil. Allahın ədalətinə tərsdir bu şey. Sözünə davam edir, buyurur ki, belə bir şey nə eşidilmişdir, nə də görülmüş bir şeydir. Pis sonluq yalnız əqidədə fəsadın və ya böyük günahlarda israrlı olmağın nəticəsidir. Ola bilsin ki, bu əvvəl ona üstün gələn və tövbə etməzdən əvvəl ölüm onu haqlayar. Və beləliklə qəlbin sağlığından əvvəl onu yaxalayar, Allaha yönəlməzdən əvvəl onu ayırar və şeytan həmin sarsıntı anında ona qalib gələr. Həmin dəhşət anında onu oğurlayar.